Hani fikirler şimdi, kim koyup aldı kumparı? Bir hamının anası da, bağıştı da, namusu da, gayreti de bu torpağı. Bu torpağdan kim kalacak? Merdi meydana kalacak. Mekanın cennet, cennet olsun bu kebrin. Mekanın cennet, cennet olsun oğul. Kebrin nurla, nurla dolsun oğul. Bugün şehidim köçtü evimizden. İtti gözümüzden ama gitmir kalbimizden. Bugün yine vatan ağlayır. Sen uyu şehidim, sen uyu mezarda. Mekanın cennet, cennet olsun oğul. Kebrin nurla, nurla dolsun oğul. Mekanın cennet, cennet olsun oğul. Kebrin nurla, nurla dolsun oğul. Bana ağlama, kara bağlama, oğlun şehit oldu. Yarım ağlama, yüreği dağlama, kebrin nurla doldu. Bana ağlama, kara bağlama, oğlun şehit oldu. Yarım ağlama, yüreği dağlama, kebrin nurla doldu. Öncelikle şehrimizin fatihasını uzak tutup ona hürmet ve ihtiramını göstererek burada toplaşan herkese o zaman tanıdığımızı bildirdi. Çünkü soyuq havada olmasına bakmayarak bizim birinci borcumuz, vəzifəmiz olur ki onun fatihasını uzak tutar, ailesinin yanında olar ve onlara, onlarla dərdlərinin şəhid çıxar təsəllü olsun diye. Allah ruhu şad etsin, etsin onlarla bütün şəhidlərimizin. Bugün bizimle burada kendimizin din fadimleri, dini kurumdan da üstünüzde kankırın Sanan Müellim, Hacı Əvəz, Hacı Vasif, Hakkan Müellim, Gəncəlik Kiran, Umar Nümayəndələri ve yeni Azərbaycan partalarından nümayəndələr var. Eyni zamanda şəhər hərbi konsolluğundan da nümayəndələr iştirak edir. Nümayəndə iştirakçıları ve şəhid ailələrindən birlikdə bir daha şəhidimizin xatirəsini uzatmaq, hörmət ve ikramını yad etmək məqsədə burada toplanmışıq. Bilirik ki, 1-ci Qarabağ müharibəsində şəhidlərimizin zəfər eşqi ilə çıxdıqları o yolu layiqincə davam etdirərək xalqımıza zəfər qazandıran ölkəmizin ərazi bütövlüyünün müdafiəsini bərqərar olunması üçün canlı fəda edən şəhidlərimizdən biri də Elçin Əliyev. Öz hərbi xidməti zamanı gənc yaşında sinəsini düşmən gülləsinə sipər edərək belə deyək, canlı fəda edən yalnız özündə bir vətənpərvərlik ruhu göstərdilər. Bu vətənpərvərlik eşqi ilə də Elçin öz şəhidli məqamına uzanmışdır. Təbii ki, din xadimlərimizin də tez-tez qeyd etdiyi kimi Allah özünə yaxın bildiyi və layiq bildiyi bəndələri öz dərgahına aparır. Əsas, Allah şəhidlərimizin ailəsinə səbir versin deyirik. Çünki onların, belə deyək, təmkini, məğrurluğu bizim xalqımız üçün nümunədir. Və birinci növbədə ən əsas vəzifələri həm şəhid ailələrinin, həm bütün şəhər ictimaiyyətinin, həm də bizim birinci ölkəliyimiz vəzifəmiz onun xatirəsini əbədi tutmaqdır, adını ucalarda yaşatmaqdır. Təbii ki, necə ki şəhidlərimiz bayrağımızı ucalarda dalğalandırdılar və bunun bütün dünya şahidi oldu ki, onların sayəsində Azərbaycan ordusu, Azərbaycan ordusunun gücü, qüdrəti, əzmi, iradəsi bütün dünyada bir daha sübut olundu. Təbii ki, Cənab Prezidentin gətirdiyi siyasət nəticəsində də bütün Azərbaycan xalqı heç vaxt olmadığı qədər birlik, vəhdət göstərdi və mən xatırlayıram, indi mülkü olan insanlar da daha yaxşı bilər ki, necə
Halkımız birliği gösterdi. Bütün sahibkarlar, mağazalar, aktivler, yararlarımız için hürmet gösterdiler. Eyni zamanda cephe xəttinə, ən adi sakinlər belə olsun, ən uzqar nöqtələrdən, dağ rayonlarından, heç vaxt ayaq basmadığımız, heç təsəvvürümüzə gətirməyəcəyimiz yerlərdən belə o sinif şagirdləri olmaqla müxtəlif ərzaqlar göndərirdilər, müxtəlif ərcək, papaq, hatta yorğan, döşək, corab, hər şey göndərirdilər. Yəni, bu Azərbaycan xalqına necə xeyirxah, belə deyək, qədir bilən bir xalq olduğunu da göstərir. Və arzu edirəm ki, daim bir birliyimiz əbədi olsun, müstəqilliyimiz əbədi olsun. Elçin öz hərbi xidməti zamanı Ermənistanın belə deyək, silahlı qüvvələrin təxribatının nəticəsində şəhidlik zirvəsinə qalmışdı. Daha doğrusu təxribatının qarşısını alarkən və bugün Elçin kimi cəbhə xəttində bu soyuq havalarda, bu soyuq hiss eləməsə bəlkə də çox üzr istəyirəm, adam tez-tez xatırlanır, amma xüsusən bu günlərdə biz yadımıza düşür, belə deyirik, xatırlayırıq ki, cəbhə xəttində bizi qoruyan, xalqımızı qoruyan, dövlətimizi qoruyan, sərhədlərimizi qoruyan, bütün bunların ümumi, belə deyək də, məzmununda milli kimliyimizi, tariximizi, mədəniyyətimizi, gələcəyimizi qoruyan oğullar var. Onlar onlara qorusun, onlara güc-qüvvət versin, təbii ki, düşmən təxribatından da qorunmasını diləyirik. Şirvan şəhərində 1-ci Qarabağ müharibəsində 124 şəhidimiz olur. Şəhərlə bağlı olan ildə şəhidlərin sayı 190-a yaxındır. Və şükürlər olsun ki, həm onların, həm ondan sonraki dövrlərdə müxtəlif hadisələr oldu, bilirsiniz. Afril döyüşləri, Poluz döyüşləri, eyni zamanda 2-ci Qarabağ müharibəsi və ondan sonraki dövrdə 2022-2023-cü illərdəki sentyabr hadisələri ilə olmaqla Şirvan şəhərindən 25 şəhid, 2-ci Qarabağ və ondan sonraki dövrdə rəvabiləsə 159 şəhid varsa. Və şükürlər olsun ki, şəhərimizdə bir qarabağımız var. Onların belə deyək, hər biri də eyni bir məqamda, eyni yerdə, eyni dairədə. Baxın, məzar daşların belə hamısını eyni eləməyində bir məqsədimiz var. Hər biri eyni məqamda. Düzdür. Hər biri bir şücaət göstərir. Hər biri, Allah qorusun, cənab prezidentimiz təltiflər, yüksək dövlət təltifləri ilə təltif edir, medallarla, ordenlərlə, amma nəticə etibarilə hər biri şəhiddir. Hər birinin bir adı var və hər biri eyni məqamdadır bizim üçün. Və dövlətimiz tərəfindən də bu şəhid adı eyni məqamda tutulur. Niyə görə? Şəhid anlayışı, şəhid ailələrinə edilən güzəşlərin tətbiq qaydaları haqqında qanun var. Orada da heç bir şəkildə, heç bir fərqlə şəhidlərimiz biri digərindən fərqləndirilməkdir. Və arzu edirəm ki, bir daha şəhidimiz olmasın. Yenə qeyd edirəm, hər dəfə bunu deməyə sanki özümü məcbur bilirəm. Çünki nə qədər uca məqam olsa da, onların ailələri üçün bu böyük bir fikirdir. Ağır dərddir, çəkilməz bir dərddir, amma ən azından burada olmaqla biz çalışırıq ki, onlara bir təsəlli olsun. Heç bir şəhid ailəsinə Allah gözü yaşlı qoymasın, arzu edirəm, heç bir insanın ümumiyyətlə. Allah hamısını rümşad etsin, dövlətimizin, millətimizin olduğumuzu, ali başqanlarımızı qorusun. Ama soyuqdur, tüm bunları nəzərə alaraq şunu səyləyəcəm. Və bu günləri bizim də geniş qurumları ilə geniş iş qurumları ilə fark edən sağam məlim iştirak edir, çıxış etmək üçün də söz olmalıdır. Allah şəhərlərimizə rəhmət edəsin. Allah qazilərimizə şəfa versin, vətənimizi qorusun, dövlətimizi qorusun, dövlət başçımızı qorusun. Mədrəsə gələnlərin hədisində deyilir ki, vətənə sədaqət imandandır. Vətənə sevgi imandandır. Elə bizim şəhidlərimiz də vətənə olan sevgisini, şəhadəti ilə, cəsarəti ilə, dövlətə, vətənə sədaqəti ilə göstərdilər. Allah onlar rəhmət eləsin. Belə bir qəhrəman övladları vətənpərvər ruhunda tərbiyə verdiyinizə görə şəhid ailələri, şəhid valideynlərə qarşısında baş əyirəm. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Allah Allah'ın şəhidlərə sağlayın. Mən də tüm şəhid ailələrini salamlayıram. Bugün qəhrəman qardaşımız Elçinin doğum günü münasibətilə toplaşmışıq. Bu hava şəraitindən asılı olmayan, burada iştirak edən hər kəsə öz təşəkkürünü bildirirəm. Bir də şəhidlər Elçinin timsalında vətən müharibəsi şəhidlərimiz, ondan sonra terror əməliyyatı şəhidlərimiz bizə, xalqımıza baş ucalığı gətirdi.
Ve ne kadar ki Azerbaycan var, ne kadar Azerbaycan halkı var, bu şehitlerin etdiği kahramanlık heç vaxt yaddan çıkmayacak. Bu şehitler heç vaxt yaddan çıkmayacak. Vatandaş olarak, insan olarak, Azerbaycanlı olarak onların hatirəsini yad etmək bizim borcumuzdur, bizim vəzifəmizdir. Allah bütün şehitlere rahmet eylesin, ailelerine səbir versin. Ne kadar gururlu olsa da tabii ki evlad yetişsi acıdır, çetindir, onu çekmek biz haradasa onu o kadar da bilmərik. Ama o valideynler Allah şahidir ki ne kadar əziyyət çeker. Ama bununla beraber tabii ki gurur da var, fəxr da var. O evladlar, o hamının, bütün Azərbaycan, nəinki o valideynler, bütün Azərbaycan xalqının başını üzülür. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Mən də öz növbəmdə bütün şəhidlərimizin ruhu qarşısında, o cümlədən bu günləri və bütün qardaşlarımın ruhu və məzarı önündə təzim edib başlayaraq bütün şəhid valideynlərinə və başda elçinin ata anasına, valideynlərinə yaxınlanır. Əzizimizə bir daha Allahın ən böyük nemət bəxş elədiyi, adlandırdığı səbri diləyirəm. Allah bütün şəhid valideynlərinə səbr versin. Və belə düşünürəm ki, mənim dilə təfsilatı ilə bütün məsələlərə toxundu şəhidlər barəsində və mən də düşünürəm ki, bir insanın ad gününü qeyd eləmək əlbəttə dünyasını, cismanı olaraq dəyişəndən sonra o kəsin ad gününü eləyirlər ki, o onlar üçün çox əziz və hörmətli olur. Yəni, hər valideynin övladı özü üçün çox əziz şirindir. Ancaq bu səfər şəhidlərimiz vətənin övladları sırasına daxil olduqlarına görə vətən də daima bugün biri olaraq mövcuddur. Yaşayır bu vətənin qucağında və onların övladlarının biz Allahın buyurduğu şəkildəki ölməzlər, diridirlər anlayışına etiqad edərək həm də bu günləri də bir daha biz üçün elçinin doğum günü də elə necə sıradan bir insan ki dünyadan vardır və onun ad günü qeyd edilir diri olmaq mənasında. Biz də bu günləri şəhidlərin hər birinin mövlud gününü elə diri hesab eləyib, Allahın buyurduğu əmrə itaət eləyərək və dövlətimizin də göstərdiyi qayğıya göz qabağında da hər bir şəhidin mövlud gününü də, şəhadət günü də təntənəli şəkildə qeyd edilir. Bu günləri də növbəti dəfə Elçin qardaşoğlunun doğum gününə gəlib ziyarət edirik. Savab əldə edir, şərəf əldə edir və Allah Teala bu kimi övladların dünyasını ki dəyişiblər, artıq bütün din xadimləri də bir mənalı şəkildə bütün məclislərdə də yad eləyəndə belə söz deyirik. Allah şəhidlərin ruhunu bizə duaçı qərar versin. Amin. Yəni adətən bunu diri adama deyərlər. Yəni ki, valideynin sənə duaçı olsun, nə bilim, axsaqlanın sənə duaçı olsun və biz şəhidlərə deyirik ki, Allah şəhidlərin ruhunu bizlərə duaçı qərar versin. Allah Teala onların məqamı alidir və onların o məqamının aliliyi, hörməti xatirinə dövlətimizin bax bu günləri bütün ərazilərimizin bütövlüyü, dövlətimizin suverenliyinin təmsil olunması, təşkil olunması, əldə edilməsi çox böyük bir bəxşişdir. Allah onlara o canlarının müqabilində onlar ki canların bəxş elədilər və hədiyyə elədilər vətənə, dövlətçiliyimizə, millətimizə, dinimizə, namusumuza, qeyrətimizə. Allah da onların əvəzində onlara öz yanında yer verərək, əbədi bir şöhrətli ad verərək, əyanı sübutunu da bax bu günləri Azərbaycan xalqının, qədri bilən xalqın, dövlətin və dövlət başçısının sayəsində hər gün biz onun şahidiyik. Hər gün şəhidlərin xatirəsi əziz olması, onların ölməz olması bir daha bunun necə deyərlər əyanı sübutlarından biridir ki, qeyd edildiyi kimi bu soyuq hava şəraitində hamımız cəm olmuşuq və böyük necə deyərlər hörmət və ehtiramla, rəğbət və məhəbbətlə gəlib iştirak edir. Mən sırağa gündə Elvin müəllimdən icazə aldım. Hacı Qabulda da biz şəhidimizin atasının dəfini idi. Şəhid Elmanın atası Yunus kişinin və şəhid qalasının da nənəsinin, yəni Musa kişinin, Müslim kişinin anasının, yəni vəfat günü idi, üçü idi və bütün deməli bu iki şəhid ailəsinin arasında o 7 para kəndin əhalisi hamısı o yağışın altında gəlib iştirak elədi. Həqiqətən də adam özü heç kəsə deyilmir ki, adamlar ilə eşidən kimi gəlirlər. Valla burada bir, nə necə deyərlər, məcburiyyət yoxdur, rəğbət, məhəbbət olmasa heç vaxt bunları ardıcıl olaraq 3 ildə necə deyərlər davamiyyət
yani edilir. Bu demeli onlara karşı olan sevgi ve ihtiramın tezahürüdür. Allah ruhların bir daha şad eylesin, duası karar versin bizlere. Valideynlerine ve bu şehit analarının duası inşallah ki ümidvarıq dövlətimizin daha da günü gününe çiçeklənməsinə getirip çıxaran, kabul olunmuş dualardan olacak inşallah. İndi burada müəyyən səbəblərə görə iştirak eləyə bilməyən insanların da Allah işlerin avant eləsin. İlqam əlim də başta olmaqla. Bilirsiniz ki, sabah da Ulu Öndər Heydər Əliyev cənabına anım ildönüm 100 illiyi münasibətindən də bir tərəfdən qeyd ediləcək, qeyd edilir. Bunlar hamısı və dövlət başçısının harcı dövlətlərdə də apardığı növbəti siyaset və göstərdi ki, doğrudan da qalib ölkənin ilə, qalib sərkərdəsi rəhbəri ilə bu ehtiranda bu hörmətə layiq olmalıdır. Bir biz yolda gələndə Sənə müəllimlə xatırlatdı ki, Azərbaycanı vaxt var idi, tanıya bilmirdilər. Ancaq indi adı gələn kimi Azərbaycan artıq bəli, qalib dövlətdir, qalib bir dövlətin vətəndaşı. Təbii ki, onlara səbəb olan bu şəhidlərimizin qədirdanlığını, qiymətini günü gündən hər an yaşadacaqdır qəlbində və əməlində. Allah ruhların bir daha şad eləsin, Allah sizlərə səbir versin, əzizim. Allah dövlətimizi var eləsin, dövlət başçısını var eləsin ki, və bizi bu günləri bu şəraitdə qoruyan o nizami ordumuzun əskərlərini də Allah qorusun, Allah Azərbaycanı var eləsin. Allahdan səbir edin. Allah rəhmət eləsin. Yeni Azərbaycan başqa çıxış etmək istəyən varsa, sözü olan varsa buyur. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Allahümme belliq ila ruhil merhumil mahkur bi hakki Muhammedin ve alihi tahirin bi hakki suratil mübarek bil fatiha. Allahümme salli ala Muhammedin ve alihi tahirin. Bismillahirrahmanirrahim. Ya Rabbi. Bismillahirrahmanirrahim. Allah rahmet eylesin. Allah şerefler eylesin. Allah rahmet eylesin. Allah rahmet eylesin. Allah rahmet eylesin. Allah rahmet eylesin. Bizim ve gözünün yaşını sileyim. Bir daha ağlama şehit anası. Dökme yanağına göz yaşlarına. Qəlbimi dağlama şəhid anası, şəhidlər məz nurdur, ziynətdir, susmayan vicdandır, coşan qeyrətdir, ağı şəhidlərin yeri cənnətdir, ona yas saxlama şəhid anası, şəhid məzalları pildir, ocaqdır, vətən torpağında yanan çıraqdır, şəhidlər ölməyib, diridir, sağdır, ağlama, ağlama şəhid anası. Bir sənəni sadiq qalaraq digər şəhidlərimizlə ziyarət edib sonda bir fatihə veriləcək. İcazənizə. Bütün şəhid analarımız, yeri cənnət Dördünün müharibi Həsənov məharətini anasıyam. Bugün elçin balamızın mövcudu gördü. Kaş biz elçinin toyuna gələrdi. Dövdəm şəhidlərimiz Allah rəhmət eləsin. Bismillahirrahmanirrahim. Təvəqqəl zələl həyyilləzi la yamud. Elhamdülillahillazi lem yattakhiz sahibatan ve la velada ve lem yekun lehu şerikun fil mulk ve lem yekun lehu veliyyun min az-zul ve kebbirhu takdira. Allah Teala şehidli meqamını rıza edir. O meqam için rıza edilir. Onların meqamına xatir, şehidlerimize xatir, biz həmişə onlardan özümüzə Allah'tan duası qərar istəmişik.
Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərin məqamı uca bir məqamdır. Hətta onların məqamı yüksək dində, yüksək bir ali bir təbəqədir. Biz də arxanalaraq dinimizə, İslamımıza arxanalaraq onlardan bizlərə şəfaatçi olmağı Allahdan arzu edirəm. Bizlərə onlar şəfaatçi olsun. Biz Şirvan şəhərində mənim ən yaxın əzizlərim həmişə mənim yanımda olublar, mənə təsəlli olublar. Hansı ki, qardaşımız elə mənim yanımda dayanır, həmişə mənə səbir, Allahdan səbir deyib, mənim ətrafımda olub. Qazımız hansısa Allah köməyi olsun, çox minnətdarım onu. Həmişə bizə yardımlar elədilər, köməklik eləyiblər. Allah onların canı sağ eləsin. Allah qalara onlara uzun ömür, can sağlığı versin inşallah. Minnətdarım diqqətinizə görə. Çox sağ olun, var olun.